Məhəmməd Füzuli adına Sumqayıt şəhər 15 nömrəli tam orta məktəbin təşkilatçılığı ilə Konstitusiya və Suverenlik ili çərçivəsində 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi gününə həsr olunan Sənin hüququn, sənin gəncliyin adlı möhtəşəm tədbir keçirilir. Tədbirdə millət vəkilləri, Sumqayıt şəhər İcra Hakimiyyətinin Abşeron Xızı Regional Təhsil İdarəsinin rəsmiləri, eləcə də şəhərin idarə, müəssisə və təşkilat rəhbərləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbir çərçivəsində məktəbin şagirdləri vətənpərvərlik ruhunda şeirlər söyləyib, mahnılar ifa edib, rəqs nömrələri ilə çıxış ediblər. Onların hər çıxışında Azərbaycan sevgisi, dövlətinə bağlılıq, milli mənəvi dəyərlərə hörmət hissi açıq-aydın hiss olunur. Uşaqların səhnədəki cəsarətli, qürurlu duruşu onların yalnız biliyə deyil, həm də yüksək mənəviyyata sahib vətəndaş kimi yetişdiklərini nümayiş etdirir. Bu tədbir bir daha sübut etdi ki, Məhəmməd Füzuli adına 15 nömrəli tam orta məktəbin təkcə divarları arasında təhsil verilmir. Burada uşaqlara ruh, amal, kimlik aşılanır. Bu məktəb sadəcə elm ocağı deyil, həm də milli dəyərlərin yaşadıldığı bir mənəviyyat qalasıdır. Vətənpərvərliklə yoğrulmuş şeirlər, ürəkləri titrədən mahnılar və saf duyğularla dolu rəqs kompozisiyaları gənc qəlblərin vətən sevgisi ilə necə alovlandığını açıq-aşkar göstərdi. Elmira Yaqubova təkcə bir məktəb direktoru deyil, o, gələcəyimizi formalaşdıran əsl ziyalı, fədakar müəllim, pedaqoji uzaqgörənliyi ilə fərqlənən bir rəhbərdir. Onun rəhbərlik etdiyi kollektiv isə təhsil sahəsində sadəcə dərs deməklə kifayətlənmir. Onlar hər bir şagirdi şəxsiyyət kimi yetişdirməyə can atan, ruhuna işıq saçan, milli ruhu aşılayan əsl müəllimlərdir. Elmira xanımın yaratdığı mühitdə müəllimlər sadəcə müəllim deyil. Onlar uşaqların gələcəyini yoğuran, içlərindəki istedadı oyadan, saf duyğulara həyat verən insanlardır. Uşaqların çıxışlarında sadəcə ssenari yox idi. Onların hər sözündə sevgi vardı. Hər hərəkətində inam vardı. Gözlərində isə sabaha olan ümid parıldayırdı. Bu parıltı, bu ruh, bu qürur bir daha göstərdi ki, 15 nömrəli tam orta məktəbdə yetişən uşaqlar təkcə savadlı yox, həm də milli kimliyinə sahib, dövlətinə və xalqına bağlı gənclərdir. Elmira Yaqubova və onun pedaqoji kollektivinin əməyi bu uşaqların həyatına yazdıqları görünməz şeirlər kimidir. Hər misrasında birlik, hər bəndində tərbiyə, hər qafiyəsində vətən sevgisi var. Belə müəllimlər və belə rəhbərlər olduqca bu xalqın gələcəyi daim ümidverici olacaq. Tədbirdə çıxış edən Elmira Yaqubova bugünün uşaqlar üçün əhəmiyyətindən danışaraq, onların hüquqlarının qorunmasını təkcə ailənin deyil, cəmiyyətin və dövlətin də başlıca vəzifələrindən olduğunu bildirib. Tədbirdə Milli Məclisin deputatları Hicran Hüseynova, Müşfiq Məmmədli, Mehriban Vəliyeva, Cunay Ağamalı, Sumqayıt şəhər İcra Hakimiyyətinin nümayəndəsi Mehriban Nəcəfova, Abşeron Xızı Regional Təhsil İdarəsinin Sumqayıt sektorunun müdiri İman Ağayev öz çıxışlarında məktəbin bu təşəbbüsünü yüksək qiymətləndirərək belə tədbirlərin gənc nəslin milli ruhda formalaşmasında mühüm rol oynadığını vurğulayıblar. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmailov bugün informasiya proqramı üçün.